Əziz dostlar, bəzən biz market rəflərindən hər hansısa bir məhsul alarkən elə istehsalçıların öz məhsullarını belə deyək, daha diqqət çəkən, daha cəzb edici formada təqdim etmələri üçün üzərinə pəhriz, müalicəvi bu kimi yazıların yazıldığını görürük. Lakin bundan sonra belə olmayacaq, çünki 2023-cü ilin elə ilk ayından qüvvəyə minəcək yeni qanun, qida təhlükəsizliyi haqqında qanun məhz bununla bağlıdır ki, bu yeniliklərdən biridir ki, bu cür yazıların qadağan olunması planlaşdırılır. Niyə? Görəsən, nəyə görə? Əgər doğrudan da hər hansı bir qidanın müalicəvi əhəmiyyəti varsa, hər hansı bir xeyri varsa, pəhrizə daha yararlıdırsa, bunu çatdırması nədə ziyandır, kimə ziyandır, niyə belə olmamalıdır? Bax, hələ gəlin bu haqda düşünək. Əməkdaşımız da bunu araşdırıb, hal-hazırda süjetdə müəyyən cavablar tapacaq. Qida təhlükəsizliyi haqqında qanunda qida məhsullarının etiket məlumatları ilə bağlı yeni tələblər müəyyən edilib. Etiketləmə və ya markalama tədbirlərinə dair əlavə müddəalar yeni qanunda yer alıb. Belə ki, etiketin üzərində həmin qida məhsuluna xas olmayan təsir və ya xassələr göstərilməməlidir. Çünki qida məhsulu üzərində yanlış məlumatların yerləşdirilməsi istehlakçıların aldadılmasına, beləliklə də onların hüquqlarının pozulmasına gətirib çıxarır. Bu da son nəticədə insan sağlamlığı və həyatı üçün müəyyən problemlər yarada bilər. 2023-cü yanvar ayının 1-dən qida təhlükəsizliyi haqqında qanun qüvvəyə minəcəkdir. Bu qanunda bir sıra yeniliklər nəzərdə tutulmuşdur ki, bunlardan biri də qida məhsulunun etiketlənməsinə dair tələblərdir. Həmin qanunda müəyyənləşdirilmişdir ki, qida məhsullarının üzərində istehsal tarixi, istehsalçının adı, qida məhsulunun adı, qida dəyərliyi, o cümlədən qidaya aid olan xassələrin göstərilməsi nəzərdə tutulmuşdur. Qida məhsuluna da aid olmayan xassələrin qida məhsulunun üzərində göstərilməsi qadağan edilmişdir. Qanuna əsasən sahibkarlıq subyektləri tərəfindən eyni xassəli oxşar qida məhsullarının hər birinə məxsus xüsusiyyətlər, xüsusi xassələr kimi təqdim edilməməlidir. Eyni zamanda hər hansı bir qida məhsulunun, hətta mineral suyun belə etiketində həmin məhsulun insan xəstəliklərinin qarşısına alınması, müalicəvi xüsusiyyətlərə malik olması haqqında məlumatlar verilməsi və ya bu cür təəssürat yaradan ifadələrin qeyd edilməsi yeni qanunla qadağan edilib. Bu, sadəcə işbazların müəyyən peştaxtalarda öz məhsullarını daha çox diqqətə çatdırmaq üçün üzərinə yazdıqları əlavə bir sözdür. Və əgər müalicəvi xarakter daşıyırsa, bu artıq Səhiyyə Nazirinin hər hal ki, balansında olan, onların nəzarətli olmalı olan bir məsələdir. Ona görə bunun üzərinə yazılan bu yazının qadağan edilməsi və yaxud digər buna bənzər etiket məlumatlarına əlavə istehlakçını aldadacaq, onun hüququn pozacaq məlumatların yazılması rəsmi qadağa qoyulmaqla artıq qida təhlükəsizliyi tələblərinin qorunmasına bir, belə deyək, daha professional bir yanaşma gətiriləcək. İstehsalçılara və idxalçılara isə tövsiyə olunur ki, qida məhsullarının etiketlənməsi qanunvericiliyə uyğun şəkildə təmin edilsin. Əks təqdirdə məhsul bazardan geri çağırılaraq etiketlənməsinə düzəlişlərin edilməsi tapşırılacaq. Buna əməl etməyənlərsə İnzibati Xətalar Məcəlləsinin 447-ci maddəsinə əsasən 1500 manatdan 6000 manata dək cərimələnəcək. Çinarə Vaqif, Qurban Hüseynov, Tilisər.